Zəminə anam, bax, axırıncı dəfə sənin bu qapıqı kim döyüb sənə bir dənə çörək alıb verir? Heç onu sən tatırmışsan. Heç kez, balam, heç kez. 200 manatlı pensiya alırsın. Hə, 250 manat pensiya. O sizə çatmaz yəqin. Yox, başıma derim, geç soruş Səmirə qalanın dükkan. İğnə, dərman, yəni hamısı qarşı bir günə alıb. Cəhəndir, şəkəl dərmanların dövlət pulsuz verir. Mən elə dükkanla bir şey oldu. 45 yaşı var, 76 təvəllüd. 45 yaş çox da elə bir yaş dövrü deyil, amma çox təəssüf anamızın keçirdiyi bu belə daxmalar arasında bir həyatı puç olub göz qabağında gedir, övladı da şikəstdir, barmağından əlildir, ayaq barmaqlarından, düzdürmü anam? Hə, barmaq buradandır, bu barmağı buradan kəzdirilib, işləmir, orada bir damcı yerdəyin şişir, altı olur bu boydan. Heç ona görə əskəriyə də aparmayım ben. Bu ailə üçün burada saat dayanıb, zaman dayanıb, deməli yaşayış yoxdur. Vəziyyətimi görəm, mənə kömək eləsin, nə olar? Ölürsüz bu gündəyəm, imkanım yoxdur, bir kəzim yoxdur. Mən həkimə gedim, bir də bu ev eşiyim düzəlsin. Yəni siz səhiyyədən köməkli istəyirsiniz ilk əvvəl? Səhiyyədən istəyirəm, qan donur ay qızım, qanım donur. Bu aydan o aya dükkana gülünən çatdırıram, borc alıram, yiyirəm, pensiyanı oradan alıb ona verirəm. Öcə 200 manat borcuyam, öcə dünən uşaq gedib ki, çörək götürsün, onu verməyim. İyin qarnaması geçirmişəm iki dəfə. Karantin günlərində bu anamızın da köməyə, yardıma ehtiyacı var. Hal-hazırda görürsünüz, kövrəlib, ağlayır. Gəlin anamızı uçuq bu salxaq daxmanın içində tək buraxmayaq. O da bir anadır. Yaxşı yaşamağa, yaxşı yemək, içməyə ehtiyacı var. Gəlin ona dəstək olaq. Azərbaycan xalqından kömək istəyirəm, ay bala. Mənə kömək eləyin. Anamızın bu vəziyyətini görən hər kəs təcili olaraq paylaşsın. Allaha əmanət ol. İnşallah tezliklə ümid eləyirəm ki, xeyirxah xalqım bizim anamızın bu vəziyyətinə göz yummayacaq. İnşallah sizin qapınız da döyüləcək. Sağ ol qızım, Allah razı olsun. Sağ ol ana, sağ ol. Başınıza dönüm, Allah köməyiniz olsun. Çox sağ ol. Sağ ol. Allah razı olsun. Çox sağ ol. Ümidim siz.